Siz təsavvur elə? Şahid ordasıdır. Bu iki qardaşdırlar. Bula bir dənə də öv övək bacıları var. Roza Zərgarlı bir müğənnidir. Mən onun şəklini istəyirəm indi bizim Elnur bəy orada versin. O bayaq yayıma qoyduğumuz şəkli. Zəhmət olmasa onu qoyur Elnur bəy. Təsəvvür eləyin ki, bu adam gedib bir dənə conddurmu, simitdimi, nə bilim, condsondur. Nədirsə bir adam oğulluğa götürür. Və o oğlan nə işlə məşğul olduğunu heçəs bilmir. Birdən birə səhər yuxudan ayılırıq. Dururuq ki, ölçə başçısı həmin Cona bir dənə ev bağışlayıb. Noroza Zəgəlinin oğulluğuna, yetimxanadan götürdüyü oğulluğuna. Elnur bəy, niyə qoymursan o şəkli? <coughs> Yejana Mirdova da yazır ki, o prokurorlar elə 30 ildir eyni qəlaatı eləyirlər. O qədər günahsız insanlar həbs olunub ki, mən bu şəkli qoymuşam bura, bacılarım, analarım, atalarım, sizdən dönə-dönə üzr istəyirəm amma mən, mən bu şəkli ora qoymamalıyam. Amma bu rəsmi şey səhifəsindədir, Roza Zərgərlinin saytındadırmış. Instagramda, Twitterdə, Facebookda nə bilim, nədə, nədə, nədə. Bu adamın Və bu adamın, bu xanımın, bu qadının oğurluğa götürdüyü oğlan bir neçə ay bundan öncə prezident tərəfindən mükafatlandırıldı evlə. İndi onun yanından sənanın şəkilini verə bil. Siz təsəvvür eləyin, hansı? Bu adam iki qardaşdır. Yetimxanada böyüyüblər, atasızdılar, anasızdılar. Deməli, dövlət nə edir? Tutalım ki, şəhid var, şəhidin atasına status verilir, verilir. Anasına status verilir, verilir. Həyat yoldaşına status verilir, verilir. 5 uşağ, 10 övladı varsa, onun ona da status verilir, verilir. Dövlət onlara hamısına pul verir, verir. Problem yoxdur. Bu rəhmətli şəhidimizin Nə atası var, nə anası var, nə amsı var, nə dayısı var, nə övladı var. Bunun bir bacı, bir qardaşı var. Bir bacı, bir qardaş. İndi deyənəsən, biz Roza Zərgərliyə müraciət edirik ki, ay Roza Zərgərlisi, gəl bu oğlanı da oğurluğa götür, bəlkə buna ev versinlər. He? Hə? Niyə biz ölmürük? Niye biz yere girmirik? Niye ölmürük da? Roza Zergali bunu oğulluğa götse, ev verestirse ben gelin oğlana deyim kardeş, get Roza hanımın oğulluğuna gir, sana da bir, bir, ev bağışlasınlar. Bəs şahidin haqqını niye basıp Niye bunun kardeşi o statüsü alabilmir? Kanunda görün ne yazıp bunlar. Bu alçak arkadan Azerbaycan oğluna, şahidine, şahid ailesine arkadan vurulan zərbədir. 23 yaşına kadar sen şahid ailesi sağlayırsan, 23 yaşından sonra yok. Niye? Niye sağlayılmır bu adam? Ata yok, ana yok, heç yok, evlat yok. Bir kardeş var, bir bacı. Dövlət 500 manat buna pul verməkdən yana bu qədərmi aşağılanır öz-özünə öz aşağılayıb bu nə hökumətdir bu nə hökumətdir Bəs biz sosial dövlət deyək axı? Sosial dövlət yoxu. Sosial dövlət yoxu. Çoxsu vətəndaşımızın sosial rifahının yaxşılaşması üçün dövlət büdcəsindən milyonlarla pul ayırır axı. Ə bu Salim Müslimov 26 milyon pul yeyib A, bu sən ana bilirsiz nə qədər ev düşür ondan. 26 min dən ev düşür əb adama. Bu nə ilə məldir oğlan? Bax bu cavan uşaq dolanışıq üçün getməlidir. Mübariz məsum ocağı indi bunu Türkiyəyə gəlməm gəmimdə işləyincə. Mən də bilirəm ki, orada da 600 manat ondan maaş verirlər orada. Bu gedib orada nə edəcək 600 manatına? Nə də dolanacaq, nə də ailə saxlayacaq. Mən keçən dəfə, ilk dəfə verilişimdə bu demişdim. Belə demişdim ki, İlam Aliyev, cənab prezident, siz deyirsiz axı bu yumruq, bu yumruğu bilirsiniz də Nəsim Vəziri, bu yumruq vətən oğulları deməkdir bu barmaqlar. Bunlar bir olanda yumruğa çevrilirlər və Ermənnin başına yenirlər. Mən demişdim ki, cənab prezident, sizin barmaqlarınızı bir-bir açıp qırılın. Siz niyə susursunuz buna? Niyə buna susursunuz? bu senana güya şahit kardeşi statusu verme size bu kadar mı ağırdı? Bakı Şehir İdini o araştırma gelirdi. Bakı Şehir İdini her tikilen binadan 10 tane özüne pay götürür, kardeş. bu şahidin ana, kardeşinin bakısına ev verilebilmezdi. Bu kadar mı siz kasıbsınız? Bu qədər insafsızlıq olmaz axı. Roza indi gördü yaxın bunu. İndi Roza gəlib sabah bunu oğluğuna götürəcək, buna ev verəcəklər. Vətən üçün canını fəda edəniyin qardaşı evsiz, eşiksiz küçədə qalır. Bir qardaşı ha cəmi. Bir var olan 1 Roza Zercali'nin müğaninin televizyonlarda sardan akşama kadar reklamlarda milyonlarla pul kazanırlar. Oğulluğa götürdüğü bir zon, dedesi belli değil, anası belli değil. Ve en asası olan Roza'nın oğlu, Azerbaycan torpaqlarının bütünlüğü uğrunda ne askerlikte olup, ne de Allah bir gülle alıp gedi bu hemen Senan'la orada vuruşup. Ne de onun analığı Roza gedip, Karabağ'da vuruşup. Qarabağda vuruşan Sena'nın kardeşidir. Sabuhidir. Bunun hakkı da ev almaq. Rozan'ın oğlunun yok. Ben hesap edelim ki, bu verilişden sonra heç olmasa hükümet mensupları, bu müvafiq kurum dediğimiz qurumlar heç olmasa utanacaklar artık. Bastı, yeter deyacaklar buna. Səbuhinin kardeşine sənana, Şahit kardeşi, şahid ailəsi statüsü verəcəklər. Zaten onun kardeşi şahit kardeşidir o. Onun statüsünü Allah verir. Bunun hakkında elli söz danışırlar. Ay bu beladı o eladı nədir? Onun da günahı hükümetdədir. Bilirsiniz ya Çünkü Yetimxananada böyüyən böyənlərin tərbiyəsi ilə hökumət şəxsən məşğul olmalı idi. O hökumət ki, yetimxanada olana müqayət olmuyubdu, vaxtında onun qayğısına qalmıyubdu, yetimxananadan çıxandan sonra onu evlən təmin eləmiyibdi, onu işlə ilə təmin eləmiyibdi, onun bütün məsuliyyəti hökumətin boynundadır.